Son değerli izleyiciler, hamızı hoş gördük. Sizler Mine Qəsəbəsi, mərkəzi küçələrin birində. Yerləşən bir yaşayışlı, bir super bir ev göstərəcəm. Balaca bir futbolu, bir həyatı var. Çək hamızı yaşayın, görsünlər. Ev hardızda 5-6 bir deyildə yaşayış var, dairinizi də yaşayır. Evin qızdırılması kombi sistemidir. Bu padvaldır, suyu içməli sudur, şirin sudur. Daxil olduq yenə. Evə daxil olan kimi birinci sol tərəfdə mətbəx. Belə gözəl göçə bir mətbəx də var. Mətbəx də üstündə verilir. Və daxil olan da sağ tərəfdə. Bir yataq otağı. Keçək. Bu qonaq otağı. Bir balaca tör töküntüdür. Yəni evdə hal-hazırda yığım işləri gedir. Və bu da bir yataq otağı. Bu da bizim sanitar qovşaq. Dəyərli izləyicilər, bu evi evyəsi tərəfindən qiymətləndirilərək 55 min manata satışa çıxarıldı. Düz mərkəzi küçələrin birindədir. Bütün kommunallar, internet, qaz, su, hamısı da daimdir. Əgər reallıq olsa, yenə də indirim var. Bizi izlədiyiniz üçün təşəkkürlər.